Xərçəngdən əziyyət çəkən əməkdar artist Tünzalə Əliyeva xəstəliyindən danışıb, ağlayıb. Big Az axşam aza xəbər verir ki, aktrisa onda görüşək proqramında qonaq olarkən sağalmasından bəhs edib. Xəstəxanada idim. Həkim dedi ki, ged evə, törəmə yoxdur. Gəldim pəncərənin yanına, fikirləşdim ki, görəsən bir də bura gələcəm. Allah verən hər şeyə görə şükür etmişəm. Bütün kimyoterapiya prosesini fikirləşdim. Çox ağır keçirdim. Bacım elə bilirdi ki, öləcəm. Komaya belə düşdüm. Həkimlər iki dəfə qan köçürtdü. O dərəcədə pis olmuşdum ki, dedim yoldaşım gəlsin qan versin. Həkimlər qoymadı. Dedilər uzan, gecdir. Özləri qan bankından qan köçürtdülər. Bəzi məqamlar var ki, onları heç yaşamaq istəmirəm.